Salam, hər vaxtınız xeyirli olsun əziz tamaşaçılar. Ən baxımlı kanalın efirində bu həftədə mənim balam Valideyn Klubu öz maraqlı, çox maraqlı mövzusu ilə sizin görüşünüzə gəlib. Verilişimizin baş sponsoru artıq bir çoxunuza məlumdur əziz tamaşaçılar. Nutrilon 3 uşaq südləridir. Nutrilon 3 Avropada bir nömrəli qida istehsalçısı olan Nutrisi şirkətinin bizə təqdim etdiyi bir məhsuldur. Nutrilon 3-ün tərkibi mineral və vitaminlərlə çox zəngindir əziz tamaşaçılar. Ən əsası isə Nutrilon 3-ün tərkibində immunoforsis var ki, bu da uşaqların immunitetinin yüksəlməsinə xidmət edir. Tərkibi ana südünə çox yaxındır. Odur ki, heç çəkinmədən Nutrilon 3-dən istifadə edə bilərsiniz. Əziz analar, Nutrilon 3 körpənizin ay-ba-ay sağlam inkişafı deməkdir. Nutrilon 3-ün tərkibindəki immunofortis sizin körpənizi daxildən qoruyur. Nutrilon 3 müəyyən yaş dövrü üçün nəzərdə tutulmuş süddür. Verilişimizin digər sponsoru isə Şıq Fitness Klubdur. Əziz xanımlar, Şıq Fitness Klubun o qədər üstünlükləri var ki, sadalamaqla bitməz. Odur ki, manikürdən tutmuş masajın müxtəlif növlərinə qədər bütün xidmətləri siz Şıq Fitness Klubda tapa bilərsiniz. Ünvan isə çox rahatdır. Yasamal rayonu Tri Korona binaları ilə üzbəüz yerləşir Şıq Fitness Klub. Əlaqə nömrələrini artıq görürsünüz. 511-28-56, 511-26-47. Şıq, gəlsəniz, olarsınız daha da şıq. Yaşadığın günün gərginliyini, gün ərzindəki yorğunluğu unutduracaq bir məkan. Şıq Qadın Fitness Klubu özünə əsl bayram əhvalı bəxş edir. Artıq çəkidən azad ol. Təravətini qoru. Dincəl, həm də əylən. Keçirdiyin anların həzzini yaşa. Şıq Qadın Fitness Klubu gözəlliyini hiss etdir. Ana olmağa hazırlaşan xanımlar, bilməlisiniz ki, gələcək övladınızın fiziki və mənəvi sağlamlığının əsası hələ hamiləlik dövründən əvvəlki dövrdə qoyulur. Ana olmağa hazırlaşan hər bir xanım ilk növbədə özünü fiziki və mənəvi cəhətdən bu şərəfli vəzifə üçün hazırlamalıdır. Sağlam uşaq böyütmək üçün sıfırdan başlayaq. Amma sıfırdan necə başlamaq lazım olduğunu bugün studiyamıza dəvət etdiyimiz qonaqlarımızla müzakirə edəcəyik və ən yaxşı məqamları, ən önəmli məqamları sizin nəzərinizə çatdıracağıq. Beləliklə, verilişimizə başlayırıq. Verilişimizin qonaqları isə Akademik Milli Dram Teatrının aktrisası, həm də elə bizim kanalda yayımlanan ən baxımlı seriallardan biri Bacanaqlar serialında Vəfa rolunu ifa edən Ləman İmanova. Xoş gəlmişsiniz, Ləman xanım. Həkim, ginekoloq Mahirə İsmailova. Psixologiya və konsultasiya mərkəzinin psixologu Elnur Rüstəmov. Və xoş gəlmişsiniz Elnur müəllim və Aşıq musiqisinin gözəl ifaçısı Aşıq Samirə. Hamınız xoş gəlmişsiniz, təşəkkür edirik ki, dəvətimizi qəbul etdiniz. Bugün bu mövzunu bizimlə müzakirə etməyə razılıq verdiniz. İlk sualımı Mayra xanım sizlə başlamaq istəyirəm. Ümumiyyətlə, hamiləlik üçün ən uyğun yaş dövrü hansıdır? Tibbi cəhətdən götürsək, ilk uşaq doğulması üçün ən yaxşı, yəni məsləhət görülən yaş 21-25 yaş arasıdır. 21-25 yaş. Yəni ilk uşaq üçün, bəli. Yəni ümumiyyətlə, qadın doğuşlarını 30 yaşına qədər bitirsə daha yaxşı olar. Çünki 30 yaşından sonra müəyyən hamiləlikdə və istər doğuş sırasında da müəyyən deməli, problemlərlə üzləşə bilər. Amma ümumiyyətlə, son illər və 10 illiklər, belə deyim, bu ümumiyyətlə vəziyyət dəyişibdir. Bilirsiniz ki, bizim dünyada, yəni tək mən bizim ölkəmizi götürmürəm, bir çox ölkələrdə qadınlar daha gec yaşlarında ailə qururlar. Ona görə də ortalama götürəndə 25 yaşın üstündə olur ilk də uşağı dünyaya gətirilməsi. Elnur müəllim, 18-19 yaşında bu ana olmağa hazırlaşan xanımlar psixoloji cəhətdən də hər halda hazır deyirlər. Bu da çox önəmli bir faktordur əslində. Diqqət yetirəndə fikir veririk ki,
Bir qisim xanımlar əgər doğuş prosesinin özündən qorxurlarsa, başqa biri uşaq dünyaya gətirməkdən qorxur. Da ki, mən uşağı xüsusi maksimalist xanımlar var ki, onu yaxşı bir formada tərbiyə edə bilərəmmi? Yəni cəmiyyət üçün faydalı bir insan kimi yetişdirə bilərəmmi? Bəzən deyirlər, anam kimi bu uşağa baxa bilərəmmi? Nəsə bu kimi faktorlar çox rol oynayır və təsadüfi deyildi ki, belə bir yanaşma da var ki, hamiləlik dönəmində geniş yayılmış depressiya faktoru və yaxud ailədə baş verən narahatçılıq, qısqanclıq və bu kimi hallar həm hamiləlik prosesinə təsir göstərir, həm də ailə strukturuna bəzən mənfi təsirini göstərə bilir. Mən baxıram, Elnur müəllim, siz danışırsınız, belə münasibət var. Bəs siz artıq Samirə xanım, siz Ləmə xanım, siz artıq bəlli bir yaşdasınız. Bu deyilənlərə münasibətiniz özünüzü ümumiyyətlə hiss edirsinizmi Elnur müəllimin vurduğu? Neçənci ayındasınız siz Ləmə xanım, neçənci ayındasınız Samirəliyin? 7-ci. 7-ci ayındasınız və o qorxularınızdan ümumiyyətlə depressiv hallar olubmu sizdə? Depressiya olur, ilk uşaqdır. Ona görə biraz depressiya çox olur ümumiyyətlə bu hamiləlik dönəmində. Doğuş prosesindən mənə elə gəlir ki, bütün qadınlar qorxur. Ən çox qorxduğum oydu. Bir də bəs necə dəf eləyirsiniz o prosesi, o qorxunu özünüzdə? Çalışırıq, bacardığımız qədər çalışırıq dəf eləyək. Çünki axır əvvəl bu olmalıdır da. Samirə xanım, Ləmə xanım da ilk hamiləlikdə, amma sizdə artıq səhv etmirəmsə, bəli, ikincidir. Bəli. Siz necə hiss edirsiniz özünüzü? Bax, Elnur müəllim dediyi o proseslər baş verir mi sizdə? Çox yaxşı, çox normal hiss edirəm. O doğuş qorxuları birinci uşaqda da, hətta məndə yox idi. Əksinə, həkim deyirdi ki, indi müğənnisən də, indi birdən qışqırmaqdan, bağırmaqdan səsin batar eləyə qorxursansa, bunu yəni əməliyyat üsulu ilə götürək. Amma mən, xeyr, dedim, nə olursun, təbii doğuş olmalıdır. Həm indi eşidirik, bilirik ki, canlı orqanizmə də xeyri var ona görə, həm uşağa görə. Həm də ki, özümdən o qorxunu dəf edirdim nə ilə? Uşaq üçündür də bu ağrıya dözməyə dəyər. Yəni ki, o axırı sevinç nəticəsində... Mələ, hardasa psixoloji nəticəsində, olaraq özünüzü hazırlayırdınız. Bəli, hazırlayırdım. Bəli. İki, amma bu depressiya halları bayaq düz qeyd edirlər ki, nədənsə birincidə yox idi, amma ikincidə çox dəhşətli formada depressiyalar var. Səhnə adamıyıq da, həmişə formada olmaq, bəli, həmişə... Get-gedə bu forma itdikcə, get-gedə müəyyən yerlərə gedmirsən ki, ayıb da, efirə hər də bu halda çıxmaq. Bunlar artıq kompleks yaradır, küsürsən ki, vay, mən qaldım, mənə baxan olmayacaq, mənə sevən yoxdur. Deməli, depressiya salın əslində bu hallardır, heç də qısqanclıq deyilmiş. Yox, qısqanclıq ailədə də var ki, bəs salam, formadan düşürsən, meyil başqasına olur. Sizdə də var mı? Birdən mən maraqsız olaram, birdən kimsə maraqlı olar. Bu da əslində öz sənətinizə olan peşəkarlıqdan bilməm. Çünki bu formada yalnız naz istəyir, çəkməyini istəyir ki, sənin nazını çəksin. Amma belə olmayanda sən də naz çəkirsən. Əlavəniz var edəyim. Çox maraqlı məqamları qeyd edirlər. Hamiləlik dönəmində narahatçılıq yaradan faktorlardan biri də hamiləlik və kariyera məsələsidir. Bugün biz elə bir dünyada yaşayırıq ki, kariyera xanımların həyatında artıq mühüm rol oynayır. Yəni, bugün etiraf edək ki, da ki 15 il bundan əvvəl, 20 il bundan əvvəl bir xanım üçün ana olmaq ən ümdə bir vəzifə idisə, bugün ana olmaq o kariyera istiqamətində proqramın bir hissəsidir. Bəli. Və onlar konkret müddət götürürlər ki, da ki ana olacaq və bir qismi də artıq bir ikinci aydan sonra bir dayə tapırlar, həvalə edirlər uşağı dayaya və kariyeralarını davam etdirirlər. Bu faktorda təsir göstərir. Mən həyat yoldaşlarından, bu hamilə xanımın həyat yoldaşlarından bir şey xahiş edərdim ki, biraz dözümlü olsunlar, biraz səbirli olsunlar. Çünki bu prosesin sonunda onları bir körpə gözləyir. Bəli. Düşünürəm, buna görə dözməyə dəyər. Dəyər. Dəyər, əlbəttə ki. Ümumiyyətlə, kompüter və hamiləlik, bu iki anlayış bir-birinə nə dərəcədə uyğundur? Ümumiyyətlə, hamilə qadınlar nə qədər mümkünsə kompüterdən uzaq olmalıdır. Pasientlərimin arasında bir çoxları yəni, çalışırlar, əsas da bank işçilərdən. Onlar iş günləri daha çox kompüter arxasında keçir və biz onlara məsləhət görür ki, ilk 3 ayında ümumiyyətlə uzaq olsunlar. İlk 3 ayında, bəli. Daha sonrası xüsusi qoruyucu üsullar vardır. Onları biz yəni müayinə sırasında xanımlarımıza izah edirik. Kompüterlə həddindən artıq çox istifadə edirəm, çünki İşdə olmayan vaxtda evdə oluram, evdə də başqa çıxmaqdan ötürü ancaq bu saytlarda kim
nə yazdı, nə oldu və yaxud da oyunlarla başımız qarışır. Hansı qidalardan istifadə eləməlidir? Ümumiyyətlə necə qidalanmalıdır hamilə qadınlar? Qidalarda nəyə çox üstünlük verməlidir? Təbii ki, ət məhsullarına üstünlük verir, çünki onlarda zülal vardır. Mövsümündə balıq çox yeməlidir, çünki balığın tərkibində fosfor var, bu uşağın beyninin inkişafı üçün çox önəmlidir. Süd məhsullarına üstünlük verməlidir. Nəyə görə? Çünki süddə çoxlu kalsium vardır. Həmin bu kalsium uşağın oynaq sisteminin, sümük sisteminin inkişafına müsbət təsir göstərir. Meyvə yeməlidir, çünki burada bir çox vitaminlər vardır, fol turşusu vardır. Bunlar dölün həm sinir sisteminin ümumiyyətlə yəni, düzgün formalaşmasına müsbət təsir göstərir. Nədən uzaq olmalıdır? Təbii ki, yəni biz deyirik ki, hamilə qadın hamiləlik dövründə, yəni 9 ay ərzində yaxşı olar ki, 13-14 kilo yəni alsın. Yəni ondan çox almasın kilo. Bunu da almaması üçün o xəmir xörəklərindən və şirniyyatdan uzaq olmalıdır. Çünki karbohidratlar da yəni müəyyən problemlər yarada bilərlər. O insanlarda ki, hətta onlarda şəkərə meyillik var, hətta gestasional diabetə də səbəb olar. Gestasional diabet nə deməkdir? Yəni qadında normalda şəkər xəstəliyi yoxdur, amma hamiləlik dövründə hormonal bir dəyişiklik gedir orqanizmdə. Nəticədə gizli şəkər ortalığa çıxa bilər. Yəni bu şeylər olma, bu fəsadlardan qorunsun deyə qidanın rolu çox önəmlidir. Və təbii şirələrdən istifadə eləməlidir. Bol maye qəbul eləməlidir. Bəzi hallarda, məsələn, hamiləliyin ilk dönəmində şorabadır, turşudur, bu şeyləri yiyə bilər. Amma deyək ki, 30 həftəsindən sonra biz xanımlarımız əksinə deyirik ki, bunu azaldın, çünki bu sizin təzyiqinizin yüksəlməsinə səbəb ola bilər. Hamiləlik dövründə kebab məsələn, yemək olmaz. Nəyə görə olmaz yemək? Ona görə ki, ət yaxşı pişirilib, sonra qızardılıb yiyilə bilər. Müəyyən, çünki ət vasitəsi müəyyən xəstəliklər insan, məsələn, toksoplazmoz keçirə bilər. Gənc analar, sizə müraciət eləmək istəyirəm, ana olmağa hazırlaşan namizədlərimiz. Siz riayət edirsinizmi, Mahirə xanım? Bax, bir neçə şey saydı. Çalışıram hər gün meyvə şirəsi qəbul edeyim, özüm çəkən meyvə şirəsi. Samirə xanım, siz necə qidalanırsınız? Mən maşallah, onsuz da iştahım pis deyildi. Birinci uşaqda. Yəni bu ürək bulanmalar falan belə şeylər olmamışdı. Hər şeyi normal qəbul edib yeyirdim. Bu hamiləliyimdə isə hardasa bir 2 ay müəyyən şeyləri yedənmi, yeməyin özümü yeyə bilmirdim. Oldu belə şeylər. Amma sonra öz-özündən də getdi. Müəyyən bir vaxt oldu, təzə vaxtlar. İndi hər şeyi yeyirəm, amma xanım deyən kimi çalışıram biraz şirniyyatdan qaçım. Sonra xəmir xörəklərindən qaçıb. Ağartma məhsulları istifadə edirsiniz. Ağartma əsas südü çox sevirəm. Süddən demək olar ki, su əvəzi içirəm, doymuram süddən. Elnur müəllim, bəs evdə əgər az yaşlı uşaq varsa, həmin uşağın ikinci körpənin gəlişinə onu psixoloji necə hazırlamaq lazımdır? Bəzən valideynlər yeni uşaq dünyaya gələn dönəmlərdə də ki, böyük uşağı diqqətdən kənara saxlayırlar. Və bu da doğulan uşaqla ondan yuxarıda olan uşaq arasında müəyyən narahatçılıqlar gətirib çıxara bilir, qısqanclığa gətirib çıxara bilir. Hətta açıq etiraf edək ki, xoşa gəlməz proseslərə gətirib çıxara bilir. Valideyn uşağı ilə bərabər yeni dünyaya gələn uşağın gözləməlidir. Biz sanki, belə deyək, deyək, birbaşa da olmasa, sözün hərfi mənasında olmasa, yeni doğulan körpəni gözləməlidirlər. Var, bu cür ailələr var ki, onlar bərabər uşağın, yeni doğulan uşağın qayğısına qalırlar. Məsəl üçün, hər tərəfli hazır olmalıdır. Səs bir salmır, bəli, anasına kömək edir. Lap kömək eləməsə də heç lazım deyir kömək, mane olmur. Ana yetəri qədər diqqət göstərir. Bir də bayaq ağrılarla bağlı söhbət getdi. İnsanda elə ağrılar var ki, doğuş ağrısı onun yanında heç nədir. Adətən bəzən diş ağrıları olur ki, o doğuş ağrılarından heç də yüksək deyil. Məsələ burasındadır ki, ən böyük doğuş da çox çəksə 40 dəqiqə, 1 dəqiqə, 5 dəqiqə. Yəni, şübhəsiz narahatçılıq olarsa, əməliyyat tələb olunacaqsa, bu başqa cür, yəni başqa bir. Adətən doğuş prosesi. Siz danışırsınız belə, mənim üçün maraqlıdır. Siz o ağrıları bilirsiniz, bunları, yəni sizin bir psixoloq kimi bunları bilməyiniz de, əslində, haradan hiss edirsiniz? Yoldaşı yəni. Ata olan prosesdə bir ata kimi ki, uşaq bəli. Dünyaya gətirmək, bir onu keçə bilmədi. Digər prosesi bərabər keçmiş. Ona görə. Maraq Əlbəttə ki, bu ağrıları qadınlar daha yaxşı bilirlər. Maraq bəzən bir uşaq olur və arada həmin doğulan uşağın bir yaşı olmamış növbəti uşağın doğuşuna hazırlaşır analar.
Bunun həm psixoloji məqamlarını Elnur müəllim qeyd etdi. Bəs sağlamlıq cəhətdən anaya və yaxud da körpəyə bir təsiri var mı? Bilirsiniz, tibbi cəhətdən qadın orqanizmi yenidən hamilə olmaq üçün hazır olmalıdır. Bilirsiniz ki, uşaq dünyaya gəldi, ona heç olmasa ən azı bir il qadın süd, yəni ana südü ilə qidalandırılmalıdır. Yəni, deyək ki, bir il südlə qidalandırdı. Daha sonra bir ildə qadın yəni yenidən necə normal bir yəni formasına dönməlidir. Yəni arada ən azı 2 il fərq olmalıdır. Verilişimizi davam etdirəcəyik, amma mən indi istəyirəm sponsorlarımızı sizə təqdim edim. Verilişimizin baş sponsoru artıq bir çoxunuza məlumdur, əziz tamaşaçılar. Nutrilon 3 uşaq südləridir. Nutrilon 3 Avropada bir nömrəli qida istehsalçısı olan Nutrisi şirkətinin bizə təqdim etdiyi bir məhsuldur. Onun 1 yaşı tamam oldu. Mənim balaca oğlum böyüyür. O hər şeyi öz dostları ilə bölüşür. Necə arxayın ola bilərəm ki, oğlum tam sağlam böyüyür. Nutrilon 3-ün tərkibindəki immunofortis sizin körpənizi daxildən qoruyur. Nutrilon 3 müəyyən yaş dövrü üçün nəzərdə tutulmuş süddür. Onun tərkibində immunofortis var. Immunofortis kliniki cəhətdən yoxlanılıb patentləşmiş qısa zəncirli FOS və uzun zəncirli GOS qatqısından ibarətdir. Verilişimizin digər sponsoru isə Şıq Fitness Klubdur. Əziz xanımlar, Şıq Fitness Klubun o qədər üstünlükləri var ki, sadalamaqla bitməz. Odur ki, manikürdən tutmuş masajın müxtəlif növlərinə qədər bütün xidmətləri siz Şıq Fitness Klubda tapa bilərsiniz. Ünvan isə çox rahatdır. Yasamal rayonu Tri Korona binaları ilə üzbəüz yerləşir Şıq Fitness Klub. Əlaqə nömrələrini artıq görürsünüz. 511-28-56, 511-26-47. Şıq, gəlsəniz, olarsınız daha da şıq. Yaşadığın günün gərginliyini, gün ərzindəki yorğunluğu unutduracaq bir məkan. Şıq Qadın Fitness Klubu. Özünə əsl bayram əhvalı bəxş et. Artıq çəkidən azad ol. Təravətini qoru. Dincəl, həm də əylən. Keçirdiyin anların həzzini yaşa. Şıq Qadın Fitness Klubu. Gözəlliyini hiss et. Mənim balam valideyn klubu Nutrilon 3 uşaq südünün baş sponsorluğu və Şıq Qadın Fitness klubunun sponsorluğu ilə davam edəcək. Mənim balam valideyn klubu Nutrilon 3 uşaq südünün baş sponsorluğu və Şıq Qadın Fitness klubunun sponsorluğu ilə davam edir. Səmirə xanım, sizin bir övladınız var və arada yaş fərqi neçə ildir? 8. 8 il. Bəs bu qədər vaxt buraxmaq düzgündür mü, Mayra xanım? Yox, həyatda hər şeyi sifariş etmək olmur. Yəqin ki, onun səbəbləri vardır. Auditoriyam, valideynlər əyləşib, mən də onların fikirlərini alacağım. Gülsəri xanım, övladınız var herhalda və neçə övladınız var? 3. 3 övladınız var. Bəli. Aralarındakı yaş fərqi nə qədərdir? 2 yaş, axırıncı uşağın arasında isə 7 yaş. Özünüzü psixoloji necə hazırlamışsınız? Hazır idiniz mi? Necə tənzimləriniz? Hazır idim. Üçüncü uşaqda daha hər şey hazır idim. Artıq yaş fərqi. Bəli. Hamiləliklər daha asan idi. Çox normal. Normal keçib. Bəs növbəti uşağın gəlişinə, digəri necə reaksiyası necə oldu? Birinci uşaqla ikinci uşaq arasında problem oldu. Çünki yaş fərqləri çox az idi. 2 yaş. Amma üçüncü övladım dünyaya gələndə hər şey normal. Biz valideynlərdən deməklə gəlir asıl, çünki biz 3 uşaq olmuşuq, mən indi özümü nəyə hazırlayıram? Hərdən anama o mənfi şey kimi deyirəm də hərdən. Biz 3 uşaq olmuşuq, məndən sonra 2 qardaşım var və hərəmizin də aramızda 5 il birində, 4 il birində fərq var. Balacaya demək olar ki, elə ana kimi olmuşam, elə bütün işlərlə. Amma məndən sonra olan o qardaşıma görə həmişə danlanmışam, o yıxılıb, mənəm günahkar, o nə bilim, nə oldu, mənəm günahkar, sən böyüksən, sən baxmalıydın, ona hər şey olar, mənə olmaz. Yəni artıq o böyük uşaqda məndə eqaistlik yaradırdı, əsəb. Onlar evdə olmaz ki, dövürdüm onu ki, sənə görə mənim deyirlər, mən danlanıram. Yəni artıq özümü ona hazırlayıram ki, uşağa görə, balacaya görə böyük cavabdeh olmamalıdır. Mən unutmalıyam ki, mənim artıq bir evladım var. Thank you.
Nizami rayonu Uşaq Yaradıcılıq Mərkəzinin istedadlı uşaqları idi bugün bizə öz rəqslərini nümayiş elətdirdilər. Bu rəqsə əziz tamaşaçılar quruluş verən isə Məryəm Quleyevadır. Dərin təşəkkürümüzü bildirir. Buyurun, sizə hədiyələrimiz var sponsorumuzdan. Gəlin, gəlin. Deyirsiniz ki, bir il ana uşağı süd verməlidir və bu südün olub-olmamaq problemləri olur qadınlarda. Və bunun olmağı üçün bu hamiləlikdən mi müəyyən şeylər eləmək lazımdır mı, yoxsa bu doğuşdan sonra başlayır südün olması üçün? Ümumiyyətlə, südün olmaz. Yəni, normalda süd bilirsiniz ki, öncə ağız südü gəlir, amma təqribən doğuşdan bir 3-4 gün sonra normal, yəni süd gəlir yəni. Bəzi insanlarda süd nəyə üçün olmur? Çünki stresə, sinir sisteminə bağlı olur. Bəzi insanlar sırf sinir sisteminə bağlı olaraq onların südləri olur. Düz indi müəyyən bu dərmanlar vardır, laktasiyon çaylar vardır, amma açığını deyim ki, onların hər zaman yəni müsbət təsirini yəni görmürük yəni. İlk öncə süd normal olsun deyə qadın vaxtında yatmalıdır. Yuxusu normal olmalıdır onun. Normal qidalanmalıdır, bol maye qəbulləməlidir. Bu arada əziz tamaşaçılar, qeyd edək ki, Mayra xanım siz də dediyiniz kimi bir yaşa qədər valideynlər əgər analar süd verirlərsə, əgər bir yaşdan sonra süd vermirlərsə və yaxud da başqa problemlər varsa, Nutrilon 3-dən istifadə edə bilərlər. Nutrilon 3 bizim baş sponsorumuzdur əziz tamaşaçılar. Nutrilon tərkibi ana südünə yaxındır. Ona görə də tərəddüd etmədən əziz valideynlər heç çəkinmədən Nutrilon 3-ü körpənizə könül rahatlığı ilə verə bilərsiniz. Nutrilon 3-ü körpənizə verməklə əziz valideynlər körpənizin sağlam inkişafına təminat vermiş olursunuz. Əziz ana olmağa hazırlaşan xanımlar, biz birazdan sizin üçün hamiləlik vaxtında keçirəcəyiniz və yaxud da istifadə edə biləcəyiniz idman haqqında danışacağıq. Hansı hərəkətləri etmək olar və yaxud da etmək olmaz. Amma bunun üçün sizə demək istəyirəm ki, bizim sponsorumuz olan çox gözəl bir klub var, Şıq Fitness Klub. Orada siz ora getməklə orada çox peşəkar mütəxəssislər var ki, sizə hansı hərəkətlər lazımdır və məsləhətlidir sizə göstərə bilərlər və bununla da siz sağlam uşaq dünyaya gətirmiş olacaqsınız əziz valideynlər. Odur ki, Şıq Fitness Kluba buyurun, özünüz oradakı bütün xidmətlərdən rahat-rahat istifadə edə bilərsiniz. Əlaqə nömrələrini sizə ekranda da görürsünüz. 511-28-56, 511-26-47 Şıq Fitness Klub. Mən Dinara Əlicanlı, Meşkçiyim. Bir neçə xüsusi hamilə qadınlar üçün idman hərəkətləri göstərəcəyim. Göstərəcəyim idman hərəkətlərin hamilə qadınlar gün ərzində 20-25 dəqiqə etsələr, özləri və sağlam gümrah hiss eləyəcəklər. Baş ağrıların, boyun ağrıların, bəl ağrıların götürmək üçün siz bu hərəkətləri edə bilərsiniz. Birincisi, başınızı əgirsiz qabağa. Bir neçə saniyədən sonra sola. Arxaya. Sağa. Qabağa. Gölünüzü düz tutup, topu üstünde bu hareketi eləsiniz. Hem karnınız rahatlaşacak, hem de ayağınızı bu hisseleri formada kalacak. Növbəti hərəkətimiz ayaq üstədir. Belimizi düz tutulsun, ayaqlarımız bərabər çəkilməlidir. Asta-asta otursun. Bu hərəkət doğuşu rahatlaşdırır. Hey,
Növbəti hərəkətimiz uzanmış formada olacaq. Həm hərəkəti siz divanda eləyə bilərsiniz, həm də yerdə. Ayağımızı qaldırırıq pillə-pillə 4 hesabına. 1, 2, 3, 4. 4 hesabına aşağı. 1, 2, 3, 4. Gün ərzində olan ağırlıqları ayaqdan götürür. Göstərdiyim hərəkətləri etməmişdən qabaq üz ginekoloqunuzla məsləhətləşin. Çox sağ olun. Hansı hərəkətləri qətiyyən etmək olmaz hamiləlik dövründə? Qarın əyilib, yəni bükülmək, yəni bunu olmaz. Amma hamilələr üçün bir sürü yəni mütəxəssislər tərəfindən hazırlanmış hərəkətlər vardır. Bu internetdə də vardır. Müəyyən o hamilələr üçün buraxılan broşuralar vardır. Orada da vardır. Ayaq üçün, əl üçün, boyun üçün müəyyən hərəkətlər, müxtəlif hərəkətlər elə bir. Yəni əsas orada prinsip nədən ibarətdir? Bu qarına bir ağırlıq düşməsin yəni. Yəni qarını qoruyur, amma digər yəni hərəkətlər hər birini elə etmək olar. İkinci nə gözəldir hamilələr üçün? İlk yəni səhər tezdən saat 9-10-a qədər, çünki ultraviolet o uşaqları olanda yürümək, yəni gəzmək qadın üçün. Axşam saatlarında, yəni asta-asta gəzmək yəni havada. Bu çox gözəldir. Yəni, çox xeyirlidir. Ən gözəl hərəkətlər, yəni o idman hərəkətlərinin ən gözəli budur. Amma üzgüçlük çox gözəldir. Mən bütün öz xəstələrimə onu tövsiyə edirəm. Çünki suda bu yəni hətta hərəkətlər var. Bilirsiniz ki, o suda təkcə üzmək deyil, orada da müəyyən akvaerobika deyilən bir şey var. Hamilələr üçün də var o. Çox gözəldir. Su ümumiyyətlə hamilə qadına çox müsbət təsir göstərir. Bilirsiniz ki, bəzi yerlərdə, ölkələrdə hətta suda doğuşlar da vardır. O da müsbət, yəni çox qadına. Çünki su insanın ağrısını, acısını necə biraz özlərinə götürdüyü kimi, yəni çox müsbət təsir göstərir. Mahir xan, başqa hansı xəstəliklər daha çox yayılmış, geniş yayılmış xəstəliklər hansılardır hamiləlik dövründə? Bizim müəllimimiz vardı, Zemfira xan Topçubaşı, həmişə bizə dərs deyəndə deyərdi ki, xalq arasında belə bir söz var. Deyirlər ki, gözəl gəlin, göyçək gəlin, bir hamilə qal uşaqlıq görək necə olacaqsan. Yəni ki, xalq arasında da bu söz var ki, hamiləlik dövründə bu müəyyən xəstəliklər var ki, hansı ki, cavan da orqanizm hamilə deyil, yəni özünü bir üzə vermirsə, hamiləlik dövründə üzə çıxa bilər. Bəzi xəstəliklər varsa ki, onlar hamiləlik dövründə əslində sönürlər, yəni belə bir şey də vardır. Amma hamiləliyin dövrünün bir çox patologiyaları vardır. Hamiləlik dövrünün ilk trimestrində görürsünüz ki, toksikozlar olur, Səmirə xanım da qeyd elədi, ürək bulanma, qusmaları olur. Bəzi qadınlar bunlar deyək ki, yeməklə, qidalarda dəyişdirilməklə də öhdəsindən gəlirlər, amma bir qismində biz tibbi yardım göstəririk, onlar stasionar müalicə alırlar. Hamiləliyinin ikinci, yəni üçüncü trimestrində görürsünüz ki, gestozlar vardı, son toksikozlar vardı, təzyiq qalxır, ayaq şişir, sidikdə zülal olur. Çox ciddi problemlər yəni ortalığa çıxa bilər. Bu problemlər ola bilər. Hamiləlik dövründə düşük riskli qanaxmalar ola bilər. Yəni çox bir çox patologiyalar ola bilər. Amma yenə deyirəm ki, hamilə qadınlarımız bunlardan qorxmasınlar. Çünki təbabət elə inkişaf edir ki, bunların hər birinin bugün öhdəsindən gəlməyə olar. Həm də Mahir xan olmaz mı ki, elə bu risklərdən əvvəl, bu xəstəlikləri keçirməmişdən əvvəl və hamilə qalmamışdan əvvəl bu analizləri vermək və bir həkimlə müalicə olunmaq. Hər bir hamiləliyi planlaşdıran qadın check-up deyilər müayinəsi var. Yəni check-up, yəni bütün o hamiləlikdə problem yaradası biləcək orqanlarda, yəni bir problem varsa araşdırmaq üçün müayinələrdən keçməlidir. Ultrasəs müayinəsi olmalıdır, bir kardioqraması olmalıdır, ümumi qan təhlili olmalıdır. Depressiyaların qabağını almaq üçün nəyini? Müəyyən hamilə rəfiqələrimiz var, onlar üçün maraqlıdır bu sual ki. Rəfiqələriniz də var. Özümüzdə də var, ona görə elə hamının Allahından olar da bu sual. Buyurun Elin. Əslində çox vaxt hamilə xanımlar bəzən prosesi şəxsiləşdirirlər. Yəni hamilə xanımlar biz bayaq qeyd elədik, tutaq ki, onlarda fizioloji dəyişikliklər özləri haqqında mənfi fikirlər formalaşdırır. Bu mənfi fikirləri isə onlar, belə deyək də, qarşı tərəflə həll etməyə çalışırlar. Yəni konkret desək, həyat yoldaşlığı ilə bağlı yəni, münasibətlərə bu xələl gətirir. Hamiləlik dönəmində bu çox başlıca rol oynayır. Məsələ burasındadır ki, hamilə xanımlar bu prosesi şəxsləşdirməsələr, belə deyək, həyat yoldaşları ilə münasibətdə müəyyən anlayışlar göstərsələr, həm depressiya faktoru azalacaq, həm də həyat yoldaşı işdən kənar asuda vaxtını evdə keçirməyə həvəsli olacaq. Yəni, daha çox cəhd göstərəcək ki, tutaq ki, işdən 6-da çıxıb,
7-də evə gəlsin. Ancaq bəzən görürsüz ki, saat 11-ə qədər bu işi bitmir. Əslində nədir? 11-ə qədər mən evə gəlmək istəmirəm. Çünki gəlsəm yenə də başlayacaqsan dıq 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 dıq. Ona görə bəzən çox maraqlı məqamlara toxunursan. Yəqin ki, baxırlar tamaşaçılarımız burdan. Əgər elə bir ürəyində olan varsa, indi özünə götürür hər halda bu sözləri. Yox, məsələ burasındadır. Hamilə xanımlar, yəni başa düşüləndir onlar. Kifayət qədər bu prosesdə həssas olurlar. Ancaq ki, belə deyək də, həyat yoldaşlarını hər iki tərəf bir-birinə anlayış göstərməlidir. Çünki açıqcası bir uşaq dünyaya gətirmək heç də balaca bir proses deyil. Tək Allahın nəzərə alaq ki, bəli, belə deyək də, insanın bu həyatda ən böyük missiyasından biri də budur. Yeri gəlmişkən, Mayra xanım, elə analar bəzən uşağın cinsiyyətini öyrənmək üçün ultrasəs müayinələrinə gedirlər. Təsiri nədir ultrasəs müayinəsinin körpəyə? Ümumiyyətlə, statistik araşdırmalar, yəni elmi araşdırmalar aparılıbdır və sübut olunub ki, ultrasəs müayinəsinin ciddi bir təsiri yoxdur. Yəni, heç bir patoloji bir faktorlar ortalığa çıxartmır döldə. Yəni, o qədər də yəni, yoxdur. Hamiləliyinizin ikinci ayındasınız? 4 ayında, ya. Məndə əvvəlindən müəyyən problemlər olduğu üçün demək olar ki, hər ay uziyə girdim. Ya bu yoxlanılmağı üçün ki, necədir, problem həll olunub, artıq hələ ki ehtiyac yoxdur uziyə girməyə. Bəs cinsiyyətini öyrənmək üçün? Cinsiyyət məlum oldu. Yəni, biz də bilə bilərik onu. Valla deyirlər oğlandı, indi Allahın qisməti. İnşallah. İnşallah. Bu, bəs siz Ləman xanım, siz necə? Mən ultrasəs müayinəsinə söhbət düşmüşkən istəyirəm bir məsələyə toxunum. Buyurun. İndi bu çox yayılıb, deyirlər anembrioniya. Mən ilk həftələrində, yəni ki, şübhələndim ki, hamiləyəm filan, uziyə getdim. Mənə dedilər ki, sizdə anembrioniyadır. Əslində, anembrioniya 5 həftə yarımından sonra bilinir də, o ürəyin döyünməsi var uşaqda, ya yox. Mən gəldim, mən çox böyük depressiyaya düşdüm, ay, niyə belə oldu? Dedilər ki, uşağı tələf eləmək lazımdır. Bir həftə gözlədim və internet demişkən, siz deyirsiniz ki, belə lazımlı şeylər də vardı orada. Mən girdim forumlarda, axtardım, danışdım, çox adamlar məsləhətlərini yazmışdılar. Orada çox adam deyirdi ki, deyirlər ki, anembrioniyadır, amma bir-iki həftə gözləyində özümüz üçün. Onlar ola bilsin ki, səhv eləyə bilərlər, ya nəsə vaxtını düz deyə bilməzlər, ona görə nəsə problem ola bilər. Mən bir həftə gözlədim, bir həftədən sonra getdim, mənə dedilər ki, hər şey yaxşıdır. Verilişimizi davam etdirəcəyik, amma mən indi istəyirəm sponsorlarımızı sizə təqdim edim. Verilişimizin baş sponsoru artıq bir çoxunuza məlumdur, əziz tamaşaçılar. Nutrilon 3 uşaq südləridir. Nutrilon 3, Avropada bir nömrəli qida istehsalçısı olan Nutrisi şirkətinin bizə təqdim etdiyi bir məhsuldur. Nutrilon 3-ün tərkibi mineral və vitaminlərlə çox zəngindir, əziz tamaşaçılar. Ən əsası isə Nutrilon 3-ün tərkibində immunofortis var ki, bu da uşaqların immunitetinin yüksəlməsinə xidmət edir. Tərkibi ana südünə çox yaxındır. Odur ki, heç çəkinmədən Nutrilon 3-dən istifadə edə bilərsiniz, əziz analar. Nutrilon 3 körpənizin ay-ba-ay sağlam inkişafı deməkdir. Onun bir yaşı tamam oldu. Mənim balaca oğlum böyüyür. O hər şeyi öz dostları ilə bölüşür. Necə arxayın ola bilərəm ki, oğlum tam sağlam böyüyür? Nutrilon 3-ün tərkibindəki immunofortis sizin körpənizi daxildən qoruyur. Nutrilon 3 müəyyən yaş dövrü üçün nəzərdə tutulmuş süddür. Onun tərkibində immunofortis var. İmmunofortis kliniki cəhətdən yoxlanılıb patentləşmiş, qısa zəncirli FOS və uzun zəncirli GOS qatqısından ibarətdir. Verilişimizin sponsoru Şık Fitness Klubudur. Əziz xanımlar, Şık Fitness Klubun o qədər xidmətləri var ki sizin üçün, mən indi onları sizin üçün sadalayıram. Masaj, manikür, pedikür, epilasiya, trenajor zalı, idman və step aerobikası, masajın müxtəlif növləri, sauna, soliari, türk hamamı, hovuz, fitness, gözəllik salonu və spa, hətta fizioterapiya da var fitness, bu Şık Fitness Klubunda. Buyurun, əziz xanımlar, özünüz gəlin və gözlərinizə şahidə olun, yüksək xidmət göstəriləcək sizə Şık Fitness Klubda və xüsusilə arıqlamaq istəyən xanımların nəzərinə çatdırıram ki, əgər artıq çəkilərinizdən şikayət edirsinizsə, əmin olun ki, Şık Fitness Klub bu məsuliyyəti öz üzərinə götürür. Gəlin, yararlanın və özünüz arıqlamağınızın da şahidi olacaqsınız. Şık Fitness Klub çox rahat bir ünvanda yerləşir. Yasamal rayonu Trikorona binaları ilə üzbəüz bir məkanda yerləşir. Əlaqə nömrələrində özünüz də görürsünüz. Mən də nəzərinizə çatdırım. 012-511-2856, 012-511-2647. Əgər şux görünmək istəyirsinizsə, mütləq Şık Fitness Klubu seçin. Yaşadığın günün gərginliyini
gün ərzindəki yorğunluğu unutduracaq bir məkan. Şit Qadın Fitness Klubu özünə əsil bayram əhvalı bəxş edir. Artıq çəkidən azad ol. Təravətini qoru. Dincəl, həm də əylən. Keçirdiyin anların həzzini yaşa. Şit Qadın Fitness Klubu gözəlliyini hiss etdir. Mənim Balam Valideyn Klubu Nutrilon 3 Uşaq Südünün baş sponsorluğu və Şit Qadın Fitness Klubunun sponsorluğu ilə davam edəcək. Mənim Balam Valideyn Klubu Nutrilon 3 Uşaq Südünün baş sponsorluğu və Şit Qadın Fitness Klubunun sponsorluğu ilə davam edir. Bəzi qadınları narahat edən problemlərdən biri də çatlardır. Bu çatlardan necə qorunmaq lazımdır? Bəli, çatlar bir çox dəridə olan dəyişir, əsasən elastikliyi dəyişir. Bəzi qadınlarda dəriyə fərdilənir. Bəzi elə qadın var ki, hamiləlik dövründə heç bir çatı olmur, amma elə qadın var ki, bir hamiləli və çox sayda çatlar olur. Bunun üçün xüsusi kremlər vardır, müəyyən firmaların kremləri vardır, ondan da istifadə edə bilərlər. Amma daha çox yəni ev şəraitində hazırlanmış krem də var. Mən istərsə ona bir kiçik deyim. Orada gənə gerçək yağı, badam yağı, bir də çay tikanı yağı. Bunları yəni qarışdırırsınız, yəni bir maddə hazırlanır və həmin maddə çox gözəl həmin o çatlardan kömək edə bilərlər. Bəs bu həyat tərzlərində hansı dəyişikliklər etməlidirlər və yaxud da insi münasibətlər, bunlar yol veriləndirmi hamiləlik vaxtı? Bilirsiniz, bu sual çox verilir yəni. Mən yəni düşünürəm ki, hamiləlik dövründə təbii ki, yəni əgər hamiləlik normal keçirsə və heç bir patologiyası yoxdur, intim əlaqə üçün bir qadağa deyil. Amma ilk 3 ayında və son 2 ayda hamiləlik ayında təhlükəlidir, yəni cinsi əlaqə. Çünki onlar müəyyən problemlər yarada bilərlər. Düşük və yaxud da erkən doğum dölyanı mayın axması. Ona görə də bir çox həkimlərin fikrincə ilk 3 ayda və son 2 ayda cinsi əlaqədən biraz yəni çəkinmək lazımdır. Amma digər yəni aylarda onun üçün heç bir qadağa yoxdur, bir problem yoxdur. Elnurəm, bəs belə bir deyim var ki, hamiləlik vaxtı gözəl olan şeylərə baxmaq lazımdır. Gözəl insanlara, gözəl şəkillərlə, gözəl görüntülərə bunun birbaşa uşağa təsiri var. Yəni bətnində olan körpəyə. O təsirlər ümumiyyətlə doğrudur mu bu fikir? İşte bu elmi yolla konkret bir sübutu yoxdur açıqcası. Ancaq bu faktorlar təsir göstərir. Nəinki təmiz havaya çıxmaq, nə bilim gözəl mənzərəyə baxmaq, hətta uşaqla söhbət etməkdən tutmuş, uşaqla ünsiyyətdə olmaq. Yəni, yenə də deyirəm, elm öz bu sahədə təsdiqi olmasa da konkret, ancaq bu cür faktlar müəyyən təsirini göstərir. Əziz xanımlar, unutmayın ki, hamiləlik vaxtı baxdığınız və eşitdiyiniz hər bir şey sizin öz körpənizdə öz izini qoyur. Odur ki, negativ heç bir şeyi özünüzə yaxın buraxmayın, daim pozitiv enerjini almağa çalışın hər şeydən. Və arzulayırıq ki, Samirə xanım, siz də, Ləman xanım, siz də sağ salamat, öz körpənizi sağlam şəkildə dünyaya gətirəsiniz inşallah. Mən də təşəkkür edirəm sizə, gəldiniz, çox faydalı məsləhətlər verdiniz, təcrübələrinizi bölüşdünüz Samirə xanım, hər birinizə ayrı-ayrılıqda təşəkkürümüzü bildiririk. Verilişimizin baş sponsoru isə Avropada bir nömrəli qida istehsalçısı olan Nutrisiya şirkətinin bizə təqdim etdiyi Nutrilon 3 uşaq südləridir. Əziz valideynlər, siz də heç tərəddüd etmədən Nutrilon 3-dən istifadə edə bilərsiniz. Əgər körpənizin sağlamlığını, sağlam inkişafını istəyirsinizsə, buyurun Nutrilon 3-ü alın və körpənizə verin. Nutrilon 3 körpənizin ay-ba-ay sağlam inkişafı deməkdir. Növbəti sponsorumuz isə Şıq Fitness Klubdur. Burada masaj, manikür, pedikür, epilasiya, trenajor zalı, idman və step aerobikası, hovuz, fitness, türk hamamı, sauna, solari, müxtəlif masaj növləri, gözəllik salonu və spa, hətta fizioterapiya və başqa xidmətləri var. Öz gözəlliyinizin və sağlamlığınızın qeydinə qalmaq istəyirsinizsə, siz də Şıq Fitness Kluba təşrif buyurun. Oradakı bütün xidmətlərdən istifadə edə bilərsiniz. Əlaqə nömrələrini sizin nəzərinizə çatdırmalıyıq tamaşaçılar. 012 511 28 56 012 511 26 47 Geyinmə görə Elmlər Akademiyası metro stansiyası yaxınlığında yerləşən romantik dükkanına öz təşəkkürümü bildirirəm. Saç düzümə və vizaja görə isə Xalqlar Dostluğu metro stansiyası yaxınlığında yerləşən Ev Studio gözəllik salonuna, xüsusilə Zəhrə xanıma dərin təşəkkürlər. Gələn həftə eyni vaxtda və eyni məkanda yenidən sizin görüşünüzə gələcəyik. Sonda isə Samirə xanım sizdən gözəl bir musiqi nömrəsini dinləyək. Buyurun. Müzik
Gelmesen sensiz darı xara. Gelmesen sensiz darı.